Valideynlər də öz övladlarıyla birlikdə universitetlərin qarşısındaydılar. Bu, eyni zamanda bir ciddi problemlər yaranır. Bunu etmək olmaz. Sizin universitetdə bu qaydalara necə riayət olunur, necə nəzarət olunur? Təbii ki, ilk günün həyəcanlı olduğuna görə xüsusilə birinci kurslar universitetə tək gəlmirlər, valideynləri və ya müşahidə edən şəxslərlə gəlirlər. Amma Nazirlər Kabinetinin müəyyənləşdirdiyi pandemiya şərtlərini universitetlər diqqət edir. Yəni bizim universitetdə də tələbələrin xüsusilə 18 yaşından yuxarı olanların COVID pasportu və vaksin sertifikatı yoxlanaraq içəri buraxılır. Bunu elektron universitet keçid sisteminlə müəyyən texniki imkanlarla sadələşdiririk və düşünürəm ki, ciddi bir problem olmayacaq. Eyni zamanda bizim universitetdə mühazirə dərsləri online olaraq davam etməsi düşünülür və ona görə təhsil yükü təxminən yarıya bölünüb. Yəni, müəyyən günlərdə tələbələr əyani olaraq universiteti gələcək. Müəyyən günlər isə online olaraq tədrislərini davam edəcək və ona görə tələbə yükü normal tələbələrin hamısının universitetdə olmasının yarısı qədərdir. Təbii ki, biz bu günü çoxdan arzuluyurduq. Haradasa 2020-ci ilin Mart ayının üçündən universitetlər, auditoriyalar tələbələrin üzünə həsrətdir. Bu tələbələrin çılğın tələbə həyatı, qaynar tələbə həyatı, tələbəlik illərinin maraqlı edilməsi düşünürəm ki, ənənəvi təhsildə daha yaxşı. Bəlkə də təhsilin müəyyən nüanslarını çatdırır, amma bu ünsiyyəti çatdıra bilmir. Auditoriya mühiti, onların emosional davranışı. Ona görə bütün tələbələri və eyni zamanda bütün müəllimləri təbrik edirəm ki, artıq o əvvəlki APAVA-ya dönürük.